İnsanlar yeni ili xoş möcüzələr, yeni uğurlar, xoşbəxt olmaq arzusuyla gözləyir və bayramı öz adət ənənələrinə uyğun olaraq qarşılayırlar. Ölkəmizdə isə dekabrın 31-i iki qat bayramdır. Dünya Azərbaycanlıların həmrəlik günü və yeni il bayramı. Bu bayramda hamdan çox uşaqlar sevinir və səbirsizliklə Şaxta babanın yolunu gözləyirlər. Suallar isə dəyişmir. Şaxta baba varmı? Varsa harda yaşayır? Evi hardadır? Bəli, var. Artıq yeni ili qarşılamağa Laplandiyaya getməyə ehtiyac yoxdur. Çünki Şaxta baba qarlı dağlar aşaraq, çox illər dolaşaraq özü bizi gəlib görməyə və Şaxta babanın evi tam şəhərin mərkəzində. Şaxta baba bizi yanvarın 15-nə qədər öz evində gözləyir. Şaxta babanın evi də özü kimi şirin, maraqlı və hədiyələrlə aşıb daşırdı. Olduqca mülayim, səmimi olan Şaxta baba bizi sevinclə qarşılayıb vətənindən gətirdiyi hədiyələrdən birini mənə bağışladı. Bu ev abı havası ilə dünyadakı bütün Şaxta babaların, Santa Clausların, Noel babaların evindən fərqlənirdi. Burada Şaxta baba böyükdən kiçiyə bütün qonaqları özü qarşılayır. Onun dostları, eliflər və nağıl qəhrəmanları isə müsabiqələr, interaktiv oyunlar və əyləncəli rəqslərlə Şaxta babanı görməyə gələnləri əyləndirirdi. Uşaqların sevimli personajları ilə şəkil çəkdirərkən necə xoşbəxt olduqlarının da şahidi olduq. Şaxta baba, şaxtaca. Harada sən bu vaxtaca? Özümü başqa bir diyarda kimi hiss elədim. Şaxta baba da çox əyləncəli oldu. Yəni, çox yaxşı idi, tövsiyə edirəm. Və burada oyunlar oynadıq. Maraqlı olduğu qədər heyecanlıydı da kim olacaq, şar kimdədir, top kimdədir. Çox maraqlı idi. Şaxta baba 15 yanvara dək şəhərimizdə qalacaq və hər kəsi gözləyəcək. Onu görməyə və məktubunuzu ona şəxsən verməyə siz də dəvətlisiniz. Şaxta baba hər gün öz evində səhərdən axşama dək sizin yolunuzu gözləyir. Uşaq olmasam da Şaxta babanın varlığına inananlardanam. Odur ki, Şaxta babanın evindəykən mən də məktub yazmaq qərarına gəldim. Bütün dünyada uşaqlar arzuladıkları hədiyəni almaq üçün Şaxta babaya məktub yazırlar. Adətən bu məktublar valideynlər tərəfindən oxunur və məktubda elan edilən hədiyəni valideynlər özü alır. Çünki Şaxta babanın olduğuna inanmırlar. Amma o həqiqətən var və həqiqətən də məktubları özü oxuyur. Şaxta babayla söhbətləşmək imkanımız da oldu. Dedi ki, hər il olduğu kimi bu ildə torbamı doldurub gəlmişəm. Məktub yazan uşaqlara kiçik hədiyələr gətirmişəm. Salam mənim əziz nəvələrim, sizi təbrik edirəm. Azərbaycan xalqına sülh və əminəmanlıq arzu edirəm.